Tamaşaçılar, hər vaxtınız xeyir olsun. Siz Laser Televiziyasında Retro Lounge proqramına baxırsınız. Bu dəfə biz Azərbaycanın görkəmli xanəndə ifaçılarından biri olan Qulu Əsgərovun yaradıcılığından danışacağıq. Çox maraqlı ifaçıydı Qulu Əsgərov. 1928-ci ildə Salyan şəhərində dünyaya göz açıb Qulu Əsgərov. Gənc yaşlarında rayon teatrında işləməyə başlayıb bir xanəndə olaraq. Ardınca isə oranın xalq çalğı alətləri ansamblinə də rəhbərlik edib və deyilənə görə onu Bakıya məhz Səməd Vurğun gətirib. Səməd Vurğun toyların birində onun ifasına heyran olur və qərara gəlib ki, onu Bakıya gətirsin. Bakıya gəlir 1953-58-ci illər ərzində Asif Seynallı adına musiqi texnikumunda təhsil alır. Özü də iki ixtisas üzrə, bir xanəndə kimi, bir də ki, tar zəng kimi. Bilirsiniz, bir çox xanəndələrin tar alətinin xüsusiyyətlərini bilməsi onların kariyerlarında və müqamı bilməsində olduqca vacib faktora malik olur. Belə ki, İşq Məsir deyir ki, müqamın incəliklərini, özəlliklərini məhz tarzənlər yaxşı bilirlər. Qulu Əsgərovun tarın xüsusiyyətlərini bilməsi və həm xanəndəliyin də sirlərinə yiyələnməsi onun bir musiqiçi olaraq formalaşmasına təsir göstərir. Xüsusən də gələcəkdə onun pedaqoq kimi tanınmasında və pedaqoji fəaliyyətinə də təsir göstərir. Çünki bitirəndən sonra bu musiqi ocağını o bir müəllim kimi də fəaliyyətinə start verir. Qulu Əsgərovun yaradıcılığında diqqətimi cəlb edən məqamlardan biri onun 1957-ci ildə Moskvada keçirilən tələbə və gənclərin festivalında iştirak edib. Həmin ildə Azərbaycan caz musiqiçiləri də orada iştirak edib, amma caz üzrə. Amma milli musiqi sahəsi üzrə Qulu Əsgərov Azərbaycan musiqisini bu tələbə və gənclər festivalında uğurla təmsil edib. Qulu Əsgərova biz həm də gözəl mahnıların müəllifi kimi də tanıyırıq. Mən istərdim verilişimizə onun Hüseyin Kürdoğlu'nun sözlərinə bəstələdiyi məşhur mahnısı ilə başlayaq. Dolanaram başına Qulu Əsgərov. Maral qaçar dağ üstə, bülbül uçar dağ üstə. Maral qaçar dağ üstə, bülbül uçar dağ üstə. Niyə məndən küsürsən, dağ çatırsan dağ üstə. Niyə məndən küsürsən, dağ çatırsan dağ üstə. Get, getmə maralım, dəkil dərdin alım. Gözünə düz baxmasan, gözlərindən sən.
gözüne düz bakmasan gözlerinden sen. Sözünden ben dolarım, deli karışkan dolarım. Sözünden ben dolarım, deli karışkan dolarım. Bülbül de gül bağında bir cevle ben dolarım. Bülbül de gül bağında bir cevle ben dolarım. Sevgilini ben aman, ben ağırsan sıramam. Dolan oran başında gel baksana bana. Dolan oran başında gel baksana bana. Çaylar kimi çaldı, seni könül bağladı. Çaylar kimi çaldı, ben seni bir duygu tek yüreğimde sakladım. Ben seni bir duygu tek yüreğimde sakladım. Boşa kal zıfkara, kibirimde dillara. İnanmasan aşkına, andı çare bildara. İnanmasan aşkına, andı çare bildara. Sevgi seven mert olar, sevmeyen mert olar. Hürmetli tamaşaçılar, az evvel Kul Əsgərovun ifasında dinlediğimiz bu güzel kompozisyonu
məhz İslam Rızayevin rəhbərliyi etdiyi instrumental ansambl müşahidədir. Hər iki, belə deyək, kollega, həmkar bir-biriyilə dost olublar, İslam Rızayev və Qulu Əsgərov. Geri gəlmişkən onu da vurğulayım ki, Qulu Əsgərovun bir çox kompozisiyalarının, mahnılarının lentə yazdırılmasında İslam Rızayevin böyük rolu olub. Məhz o həvəsləndirib ki, bir çox mahnılarını o lentə yazdırsın. Həm də bir çox xalq mahnısı adı ilə tanıdığımız mahnıları məhz Qulu Əsgərov özü bəstələyib. Xanəndələrin ifasında tez-tez ifa olunan, səslənən Bəyənmir məni mahnısı. Və yaxud elə onun dostu İslam Rızayevin ifa etdiyi Əziz dostum mahnısı. Yeri gəlmişkən həmin mahnının sözləri Tofiq Bayrama məxsusdur. Görün nə qədər gözəl mahnılar bəstələyib Qulu Əsgərov. Onun mahnı yaradıcılığı da xüsusi vurğulana bilər. Bilirsiniz, o gənc olarkən və yaxud özü öz mahnılarını ifa edərkən bəziləri onu hətta qınayırdılar. O mənalar ki, bu nədir? Həm özü yazır, özü oxuyur, özü ifa edir. Amma bu mənə çox stereotipli bir yanaşmadır. Əgər bir insan bunu uğurla, peşəkarlıqla həyata keçirə bilirsə, niyə də olmasın? Qulu Əsgərov bunu peşəkarlıqla və uğurla həyata keçirə bilirdi. Bax elə indi dinləyəcəyimiz özünün bəstələdiyi bir mahnı ilə. İlk eşkin mahnısı Qulu Əsgərovun ifasında. Elinden güzel, saçından sen, elinden güzel, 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 elinden güzel,
Kulu Əsgərovun mahnı yazmaq qabiliyyəti. Onu bir çox həmkarlarının da bir növ ilhamlandırır. Məsələn, onlardan biri Əlibaba Məmmədovdur. Gözəl xanəndəmiz öz xatirələrində bildirir ki, onlar hər ikisi Seyid Şumskinin tələbələri olublar və sinifdə yaşca ən böyüyü Kulu Əsgərov olur. Kulu Əsgərovun 26, Əlibaba Məmmədovun isə 24 yaşı olur. Günlərin bir günü Kulu Əsgərov yazdığı bir mahnını Əlibaba Məmmədova göstərir və Əlibaba Məmmədovun bu çox xoşuna gəlir. Və dərsin axırına qədər həmin mahnını öyrənir, əzbərləyir, başlayır konsertlərdə ifa etməyə. Və beləliklə bu mahnı tezliklə populyarlaşır. Və vaxt gəlib çatır ki, Əlibaba Məmmədov onu lentəyə yazdırsın, bu zaman Kulu Əsgərov öz etirazını bildirir. Və Əlibaba Məmmədovun dediyinə görə bir qədər üz gözünü necə deyərlər turşudur. Etirazını bildirir ki, yox, bu mahnını mən özüm oxumaq istəyirəm. Əlibaba Məmmədov isə öz növbəsində bildirir ki, bu mahnını mən populyar etmişəm. Qoy, mən oxuyum. Yenə də Kulu Əsgərov razı olmur, söhbət isə bəyənmir məni mahnısından gedir. Bax, bu mahnı xanəndələrin dilindən elə bugün də düşmür. Əlibaba Məmmədov bu hadisədən sonra özünə söz verir ki, nəyə görə mən özüm mahnı yazmıram. Və beləliklə, Kulu Əsgərov heç özü də bilmədən öz həmkarını xanəndə Əlibaba Məmmədovu ilhamlandırır ki, bir neçə gözəl mahnıları da o bəstələsin. O günə kimi müxtəlif muğam lavları üzərində Əlibaba Məmmədovun da gözəl mahnıları var. Bundan əlavə, biz Kulu Əsgərovu həm də muğam vericisi kimi, gözəl muğam ifa edən xanəndə kimi də dəyərləndirməliyik. Bax, indi biz bir kompozisiya qulaq asacağıq,
Orada o muğamla giriş edəcək, ardınca isə bir xalq mahnısına keçəcək. Diqqətlə qulaq asaq. Cefadan özge bu zülfü bil karavların neyi eva var. Biraz ya gandağdan biraz ya gandağdan bunların güzelliğidir. Bu da ger olmasa bu bir befavların neyi var. Yine tesellim yine tesellim veren aşığım güzellerdir ki yoksa güçse çeken müftelaların neyim şişesten ekmeyen başka bir hemdemim yoktur. Havai eşke düşen bu bir nevabların neyim imam. Ümumi xidmət elə vahid, qorxma artarsan, özü özün bəyənən xüdün imaviyyələrin neyim var. Ay aman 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 aman. Ay aman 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 ay, ay bedar deman aman aman. Alır canımı neynim aşık olmuşam gözelim düşündür sana meylim aşık olmuşam gözelim düşündür sana meylim ağı kalka kalın görüm heyran oğlam ağı kalka kalın görüm heyran oğlam gelmeni kolam heyle gezerden sensin oğlam. Gelmeli konağım eyle, gezer ben sensin oğlan. Boynunda var bir cüt var, ay bir heyvan, bir narın. Boynunda var bir cüt var, ay bir heyvan, bir narın. Sevgilim sensen, güzeller, ay kara kaş, kara göz. Sevgilim sensen, güzeller, ay kara kaş, kara göz. Thank you.
oxuyar bülbüller çəmən üstə. Könlüm açılı göcə yarilə səmən işəm. Könlüm açılı göcə yarilə səmən işəm. Qalqala xalım görüm heyran oğlan. Elə qəm eylərəm sevgilim, yadlar mənə gülər, sənə yar olam. Elə demə qəm eylərəm sevgilim, yadlar mənə gülər, sənə yar olam. Duman qopar, alov çıxar başımdan. Nəmli gözlərində dünya dar olam. Bir addım yanından ayrı düşərkən mənə dağ çəkirsən hər yazanda sən. Bağlıdır qəlbinə qəlbim əzəldən. Könüllər bir olsam etibar olam. Qəlbimi satmadım mən hər yetənəm. İlqarım, keymanəm, möhkəmdir yeləm. Özgə nəyim vardır vəd edir sənəm. Şairin dövləti düzül qar olam. Aman, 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 aman. Aman, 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 aman. Boynunda var, bülcüt var, hey bir heyvan, heyvan. Boynunda var, bülcüt var, hey bir heyvan, heyvan. Sevdiğim sensen, güzeller, ay baradan. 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 Qulu Əsgərov 1968-ci ildə Mirzəğa Əliyev adına teatr institutunu teatrşünas kimi bitirib. Və o fakültəni bitirənə qədər və təhsil alan müddətdə o artıq populyar müğənni idi. Və mənə gəlir ki, Qulu Əsgərov bunu təsadüfi etməyib. Yəni, o ifası zamanı bir müğənni kimi oxuyarkən jestlərinə, artistizminə də fikir verirdi. Məsələn, hiss olunur ki, muğam oxuyarkən və yaxud xalq mahnısı ifa edərkən həmin mahnının məqsinə, mətninə uyğun olaraq xüsusi jestlər edir, xüsusi sanki reaksiyalar göstərir. Və bu da diqqəti cəlb edən məqamlardandır. Onun xanəndəliyi ilə yanaşı bundan əlavə mən onun artistizmini qabarıq bir üzə verəcək cəhətini opera teatrında yaratdığı obrazlarla nümunə olaraq göstərə bilərəm. Məsələn, Leyli və Məcnun, Aşıq Qərib kimi operalarda o əsas rolları ifa edib. İstərdim verilişimizin gedişatında Qulu Əsgərovun ifasında məhz Leyli və Məcnun operasından olan bir parçanı təqdim edəm. Tərəf müqabili isə Nəzakət Məmmədovadır. Bir-bir zaram deyil, bühud əfqan etdim. Qalmışam nalan qəfəs qeydində. Gülzar ağır istərəm. Leyli! Gördüm o kurşunu hüsnünün ixtiyarın qalmadın sayə tək bir yerdə durmazdan qərarım qalmadı. Thank you.
baxdıqca sənə, baxdıqca sənə qan saçılır dillərimdən. Bağrım dəlinir, navi kimi canım görəcək, navi kimi canım görəcək. Ah, elə dönüm, şərdi qura, mağanın üçündür. Hörmətli tamaşaçılar, Retro Lounge verilişində biz Azərbaycanın gözəl xalq mahnılarının ifaçısı, öz müəllif kompozisiyalarının ifaçısı və muğamlarımızın mahir ifaçısı olan xanəndə müğənni Qulu Əsgərovun yaradıcılığından danışdıq. Qulu Əsgərovun bir çox mahnıları xalq mahnısı adı ilə öz dövründə təqdim olunurdu. Bilirsiniz, bu onu qıcıqlandırırdı və o heç yerə barışa bilmirdi ki, onun mahnılarını nəyə görə xalq mahnısı kimi təqdim edirlər, yəni müəllifi qeyd olunmur. Və deyilənə görə onun bəstələdiyi bir məşhur mahnı var, biz onu xalq mahnısı kimi tanıyırıq. Söhbət Əziz dostum mahnısından gəlir. Əziz dostum məndən küsüb incili. Bax, bu mahnı Qulu Əsgərov yazıb. Bax, o mahnıya məhz xalq mahnısı adı ilə yanaşılandan sonra Qulu Əsgərov mahnı yazmaqdan vaz keçir. Və biz neçə-neçə gözəl mahnıları dinləyə bilərdik, onun bəstələdiyi gözəl mahnıları. Amma bu imkan nəsib olmur bizə. Onun həyatında Qulu Əsgərovu üzər məqamlardan biri sağlığında fəxri ad ala bilməməsi idi. Mən indi onun həyat və yaradıcılıq yolunu analiz edirəm və görürəm ki, hər şey artan xətt üzrə inkişaf edir. Yəni, əvvəlcə tarzən xanəndə olaraq təhsil alır, sonra pedagoji fəaliyyətlə məşğul olur, sonra teatr şünas kimi fəaliyyət göstərir, opera teatrında baş rolları ifa edir, neçə-neçə parlaq tələbələr yetişdirir, məsələn, xalq artistləri Məlik xanım Əyyubova, Qəndab Quliyeva kimi onun tələbələri olub. Amma özünün fəxri adı olmuyor. Bilirsiniz, belə məqamlar əlbəttə ki, ifaçını üzən məqamlardandır və bir qədər yaradıcılıqdan kənarlaşdıran və ruhdan sala biləcək məqamlardır. Amma bir kəlmə, bax elə bu məqamda yerinə düşür. Sağlığında qiymət vermək lazımdır insanlara. Və sevinirəm ki, qürurluyam ki, bu verilişimizdə az da olsa onun yaradıcılığını biz yaşada bildik. Mən istərdim, gözəl xanəndəmiz. Həqiqətən də həm gözəl səs tembrinə malik olan, ifa manerasına malik olan Qulu Əsgərova həsr olunan Retro Lounge verilişimizin sonunda onun ifasında bir xalq mahnısına qulaq asaq. Getdi yar mahnısı. Sağ olun. No!
millet ay ay ölenin çok sefası da oluyor her karar bir kanayın edenin belası var ay ay aman Yeah.